Qarabağdan çıxan Rusiya sülh məramlıları Ermənistanda qalmaqda davam edir. Sülh məramlı kərvanı Ermənistanın Sünik rayonunun Gorus və Sisyandakı müvəqqəti dislokasiya məntəqələrinə yerləşdirilib. Ermənistanın bir çox rəsmiləri Rus hərbçilərin ölkəni tez zamanda tərk edəcəyini bildirsələr belə, hələ ki bu istiqamətdə heç bir addım atılmır. Maraq doğuran digər bir məqam isə bu prosesin Moskva və İrəvan münasibətlərinin olduqca gərgin olduğu bir zamana təsadüf etməsidir. Politoloqlar bildirirlər ki, belə bir davranışın sərgilənməsi təbii ki, Qərb üçün gözlənilməz oldu. Çünki Ermənistan Qərbin tələbi olan 102-ci hərbi bazanı çıxartmamış ölkəyə yeni Rus hərbçilərini yerləşdirib. Bu isə Qərbin Ermənistandan istifadə etmək planlarını puç edir. Belə bir vəziyyətdə isə ağıllara bir sual gəlir. İrəvan Qərbin gözünü boyayıb Rusiya ilə gizli sövdələşmə bağlamış ola bilərmi? Ermənistan tərəfindən verilən açıqlamadan məlum oldu ki, həmin qüvvələr bu bölgədə müvəqqəti yerləşəcək, sonra isə daimi dislokasiya yerlərinə geri qayıdacaqlar və bu hadisə iki tərəf arasında razılaşma əsasında həyata keçirilib. Bu baxımdan iki ölkə arasındakı bu razılaşma müvəqqəti xarakter daşıyır. Belə ki, Ermənistan Rusiyadan Zvartnos aeroportundakı öz sərhədçilərini çıxartmasını tələb etdiyi halda əlavə hərbi kontingentin öz ərazisində yerləşməsinə razı olması inandırıcı görünmür. Sülh məramlıların Ermənistanda yerləşməsinə digər bir cavab isə Zəngəzur dəhlizinin tez bir zamanda açılması ola bilər. Çünki Rusiya kütləvi informasiya vasitələrinin diplomatik mənbələrində yayılan məlumata görə Moskva sülh məramlıların Zəngəzur dəhlizində yerləşməsini təmin edəcək. Kreml Azərbaycanın qərb bölgələri ilə Naxçıvanı birləşdirən nəqliyyat kommunikasiyalarının Zəngəzur dəhlizinin məhz Rus qoşunlarının nəzarəti altında açılmasını istəyir. Həmçinin Türkiyə və İranın bu ssenariyə razı olduqları qeyd olunur. Demək olar ki, Zəngəzur dəhlizi məsələsi Rusiya ilə Ermənistan arasında müəyyən mənada qarşı durma mövzusuna çevrilib. Rusiyanın Xarici İşlər Nazirliyinin rəhbəri Sergey Lavrov son açıqlamalarının birində üçtərəfli bəyanatın 9-cu müddəasından sitat gətirərək Paşinyan hakimiyyətinə eyham vurdu. Bildirdi ki, İrəvan bu dəhlizi açmaq məcburiyyətindədir. Lavrov həmçinin Ermənistan rəhbərliyinin diqqətinə dəhlizin təhlükəsizliyinə məhz Rus qoşunları zəmanət verməli olduğunu da çatdırmışdı. Rus sülh məramlılarının Ermənistan ərazisində yerləşdirilməsi, xüsusən də Zəngəzur bölgəsində, yəni ermənilərin Sünik dediyi Zəngəzur bölgəsində yerləşdirilməsi gələcəkdə yaşana biləcək bir neçə ssenari üzrə proqnoz verməyə əsas verir. İlk növbədə 10 noyabr 2020-ci il tarixli müqaviləyə əsasən Zəngəzur koridorunun açılması razılaşdırılıb və bu Zəngəzur koridoru açılacağı təqdirdə bu koridorun təhlükəsizliyini Rus ordusu təmin edəcəkdir. Həmin Rus sülh məramlıların da Zəngəzur koridorunun təhlükəsizliyinə məsul olacağı gözlənilir. Həmçinin nəzərə almaq lazımdır ki, Rusiyanın sülh məramlılardan, hərbçilərdən başqa əlində Ermənistana qarşı iqtisadi, siyasi rıçaqlar da var. Sərhədlərin delimitasiya və demarkasiyası prosesi başladıqdan sonra Ermənistanda revanşist qüvvələr aksiya keçirirlər. Burada da Rusiyanın rolu az deyil. Bu, Paşinyana göstərilən gövdə nümayişidir. Bu səbəblərdən İrəvan Kremlə qarşı hər hansı bir addım ata bilmir. İrəvan anlayır ki, son zamanlar Rusiya Ukrayna ilə müharibədə üstünlüyü ələ almağa başlayıb və Qərb ölkələri Ukraynada öz mövqelərini əldən verib. Ermənistanın hakim dairələrində isə artıq narahatlıq yaranıb. Çünki onlar düşünür ki, Rusiya bir qədər sonra üzünü Cənubi Qafqaza və konkret olaraq Ermənistana tutacaq. Bu da ölkədə ciddi təlatümlərin baş verməsinə səbəb ola bilər. Bu baxımdan İrəvanın Moskvanın Zəngəzur dəhlizi ilə bağlı planlarına sərt etiraz etməsi və müqavimət göstərməsi inandırıcı deyil. Hətta İrəvan buna cəhd göstərsə belə bu onun üçün çox ağır nəticələr doğuracaq. Paşinyan hakimiyyəti anlayır ki, Amerika Birləşmiş Ştatları və Avropa İttifaqı Ermənistanı nə qədər dəstəkləsə belə, bu ölkənin Rusiyanın təsir dairəsindən çıxması üçün qənaətbəxş deyil. Moskva İrəvanı cəzalandıracağı təqdirdə Qərb Ermənistanı müdafiə etməyəcək.